Bu gün Xalq Cəbhəsi Gənclər Komitəsinin fəalı Orxan Baxışın apellyasiya şikayətinə baxıldı. Orxan bəyin özünün də dediyi kimi onsuz da bu məhkəmələr tamamilə formal xarakteri daşıyır. Ancaq bizim üçün bir prosedurdur ki, Avropa İnsan Haqları Məhkəməsinə müraciət eləyək və bir də bizim girov götürülmüş dostlarımızı görək. Orxan bəy bu gün ailəsinə, dostlarına fəxr yaşatdı. Biz bilirdik, mən bütün çıxışlarımda vurğuluyordum ki, Orxan bəyin həbs olunmağı may ayının 3-də Elmar Hüseynovun məzarı başında etdiyi çıxışla bağlı idi. Yadınızda var Orxan bəy nə dedi o zaman? 23 yaşlı Orxan bəy oradan hökumətə səslənərək demişdi. Elmarı öldürdünüz, Mehman Hüseynovu şərləyib həbs elədiniz, biz varıq. Səhərsi günü Orxanı şərlədilər. Və bu gün indi məhkəmədə Orxan bəy bütövlükdə rejimi növbəti dəfə ifşa elədi. 6 saat ərzində onu müxtəlif polis bölmələrində gəzdiriblər və sonra da özləri narkotikanı onun cibinə qoyub, qoyduqları narkotikanı çıxardıblar. Vicdansızcasına şərləmə. Övladları yerində olan 23 yaşlı tələbəni bu şəkildə ailəsindən, əqidədaşlarından ayırdılar. Orxan bəy nəyə görə həbs olunduğunu yaxşı bilir və bu gün hamımızın gözünün qarşısında hakimə bəyan elədi ki, o, Xalq Cəbhəsinin fəalı olaraq rejimlə mübarizəsinə görə şərlənib həbs olunub və o, hazırdır ki, bu siyasi əqidəsinə görə hətta ölüm hökmündə gülə-gülə qarşılasın. Mən Orxanın valideynlərinə təşəkkür edirəm. Orxan tarix yazır, siz də belə bir oğul böyütdüyünüzə görə tarix yazırsınız. Bu qara günlər gəlib keçəcək, Azərbaycan əbədiyən əsir qala bilməz. Amma Orxanları bu gün şərləyib, onları təcrid edənlər lənətlə qalacaqlar Azərbaycan tarixində. Orxan bəy isə öz mübarizəsi ilə tarix yazır. Əlbəttə ki, apellyasiya məhkəməsi ağır cinayətlərin qanunsuz qərarını olduğu kimi qüvvəsində saxladı. Mübarizəmiz davam edəcək və hər kəs üçün bu bir çağırışdır. 23 yaşlı tələbə gənc öz sözünü dediyinə görə, ölkəsi uğrunda vuruşduğuna görə, dinc mübarizənin sıra nəfəri olduğuna görə bu dövlət aparatını ona qarşı qoyub onu şərləyirlər, onu bu şəkildə susturmaq istəyirlər. Amma təsəllimiz odur ki, nə Orxan bəyi, nə onun əqdədaşlarını susturmaq bunlara müyəssər olmayacaq. Gələcək Orxan bəylərindir, gələcək siyasi məhbusların uğrunda mübarizə apardığı amallarındır və bu qaranlıq məqamlarda Orxan bəy və digər siyasi məhbuslarla həmrəyliyi nümayiş etdirən hər kəsə təşəkkürümü bildirirəm. Sağ olun.